Füzuli rayonunda ibtidai sinif müəllimi Aygün İsmailovanın idarə etdiyi maşın aşaraq kanala düşüb. Bu zaman onun məktəb direktoru olan anası da avtomobildə imiş. Dünən baş verən hadisə zamanı Hyundai markalı avtomobil yoldan çıxaraq ərazidən keçən Qarabağ kanalına düşüb. Nəticədə sürücü və maşında olan iki ailə üzvü boğulmaq təhlükəsi ilə üzləşib. Maşını idarə edən şəxsin Böyük Bəhmənli 2 saylı kənd orta məktəbinin ibtidai sinif müəllimi Aygün İsmailova olduğu bildirilir. Hadisə zamanı maşında onun az yaşlı qızı və anası da olub. Aygün İsmailovanın anası Gülşən İsmailova isə Böyük Bəhmənli kənd peşə məktəbinin direktorudur. Ərazidə olan kənd sakinlərinin köməyi ilə hər üç şəxs boğulmaqdan son anda xilas edilib. Faktla bağlı araşdırmalar aparılır. Qapını çox açma, qapını çox açma, su dolacaq maşına. Thank you.